Her vaxtınız xeyir. Azadlık Radyosu TV kanalında Xəbər Ətər proqramıdır. Praqa studiyasında sizinle mən Vaqif Məmmədli bugünkü xəbərlər. Azərbaycanın kənar müdaxilə və tövsiyələrə ehtiyacı yoxdur. Bunu Azərbaycan Xaricilər Nazirliyinin mətbuat katibi Hikmət Hacıyev, ABŞ Dövlət Departamentinin sözçüsü Cen Psakinin Azərbaycanda insan haqlarının vəziyyəti ilə bağlı dediklərinə cavab olaraq bildirib. O, Cem Psakinin fikirlərinin qeyri-obyektiv olduğunu və bunun insan haqları məsələsinin siyasi təzyiq vasitəsinə çevirmək cəhdlərinin tərkib hissəsi olduğunu bildirib. Cem Psaki dekabrın 1-də Vaşinqtonda keçirdiyi brifinqdə Dövlət Departamentinin Azərbaycanda insan haqlarının vəziyyəti və vətəndaş cəmiyyətinə son məhdudiyyətlərdən dərin narahat olduğunu bildirib. Gənc hüquqşünas qadınlar hüquqi islahatlar uğrunda İctimai Birliyi həbsdən azad olunmuş gənclərin cəmiyyətə inteqrasiyası mövzusunda tədbir keçirib. Tədbirdə həbsdən çıxan gənclərin məşğulluq, yaşayış və sosial problemlərinin həlli yolları müzakirə olunub. İslam Şixəli xəbər verir. Həbsdən azadlığa çıxanların aqibəti necə olmalıdır? Onların cəmiyyətə inteqrasiyası, yaşayış yeri və işlə təmin olunması necə tənzimlənir? Gənc hüquqşünas qadınlar hüquqi islahatlar uğrunda İctimai Birliyi bütün bu suallara cavab verir. Belə olan halda, demək qanunvericilik həmin şəxsin şəxsiyyət vəsiqəsi ilə və digər sənədləri ilə təmin edilməsi üçün orqanların üzərində səlahiyyət vəzifələr qoyur. Təşkilatın keçirdiyi tədbirdə hüquqşünas Şəfa Cəmalzadə 2007-ci ildə qəbul edilmiş, penitensiyar müəssisələrdə cəza çəkməkdən azad edilmiş şəxslərin sosial adaptasiyası haqqında qanun barədə məlumat verib. Sosial adaptasiya ondan ibarətdir ki, penitensiyar müəssisələrdə cəza çəkməkdən azad edilmiş şəxslərin sosial mühitə uyğunlaşması, onların hüquq və mənafələrinin təmin edilməsi, ümumiyyətlə onların bundan sonra yenidən cinayət törətmələrinin qarşısının alınması üçün və yaxud da hər hansı bir onları kriminogen amillərə yaxınlaşdıran hər hansı bir hadisələrin qarşısının alınması üçün demək, həyata keçirilən alınması məqsədində həyata keçirilən hüquqi, psixoloji, informasiya və iqtisadi eyni zamanda təşkilati tədbirlər sistemi. Ombudsman aparatında işgəncələrin qarşısının alınması şöbəsinin müdiri Vüqar Məhərrəmov sosial adaptasiya qanununun tətbiq edilməsində bəzi çatışmazlıqlar olduğunu vurğulayıb. Şəxslərin qeydiyyata alınması, onların hazır işlərinə atılması, sosial adaptasiya mərkəzinin yaradılması, daimi yaşayış sayəsində olmayan şəxslərin qanunla müəyyən müddətə müvəqqəti yaşayış yeri ilə təmin edilməsi, cəza çəkmə müəssisəsindən azad edilmiş şəxslərin peşə hazırlığının təşkili, tibbi və sosial yardımlar, təhsil almaq şəraiti, şəxsiyyətin təsdiqi və digər sənədlərlə təmin edilmə, adaptasiya ehtiyacı olan şəxslərin bir dəfəlik pul məlumiyyəti verilməsi, deməli, azad edilmiş şəxslərə hüquqi, psixoloji və informasiya yardımının göstərilməsi, yəni bunların hamısı qanunvericilikdə öz əksini tapmışdı və bunların demək olar ki, yarı faizi hal-hazırda öz deməli işlək mexanizmində, amma bəzi hallarda çətinliklər var. Məsəl üçün, bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanında yaradılmalı olan sığınacaqların bugünə dək hazır olmaması məsələsidir. Vüqar Məhərrəmov dövlət qurumlarının bu problemlərə səthi yanaşdığını bildirir. Onun deməsinə görə keçmiş məhbuslar dövlət orqanlarında daha çox incidilir. Həmin tədbirdə iştirak edən Ombudsman aparatının işgəncələrə qarşı şöbə müdiri Vüqar Məhərrəmov həbsdə olan hüquq müdafiəçilərinin səhhəti və cəza çəkmə müəssisələrindəki mövcud şəraitlə bağlı Azadlıq Radiosunun suallarını cavablandırıb. İntiqam Əliyevin vəziyyəti kəskin şəkildə pisləşib. Onun təcridxananın tibb məntəqəsinə köçürülməsi mümkündür. Bugünkü qanunvericiliyə görə səhhətində hansısa kəskin problemi olan şəxs müəssisənin tibb hissəsində yerləşdirilməlidir. Eyni zamanda Ədliyyə Nazirliyinin baş tibb idarəsinin mərkəzi müalicə müəssisəsi var ki, yəni bu müəssisədə də məhkumların müalicə alması üçün müvafiq imkanlar var və oraya oranın həkimlərindən əlavə olaraq digər ixtisaslı həkimlər də dəvət oluna bilər. Yəni, əgər məhkumun səhhətində hansısa ciddi problem varsa, həmin müəssisənin tibb hissəsini istifadə edə bilər. Leyla Yunusun da vəziyyəti pisləşmişdi və siz onunla görüşə biləcəyinizi demişdiniz. Görüşdünüzmü və ya nə vaxt görüşməyə planlaşdınız? Deməli, biz hər bir məhkumun vəziyyəti bizim diqqətimizdədir. Eyni zamanda təqsirləndirilən şəxslərin. Bu baxımdan Leyla Yunusla biz artıq 4-5 dəfə görüşmüşük və nəzərdə tuturuq ki, bu həftə yenə də görüşək. Düzdür, burada şəxsin özünün də arzusu nəzərə alınmalıdır ki, yəni elə şəxslər var ki, görüşmək istəyir, elə şəxslər var ki, ümumiyyətlə görüşmək istəmir. Yəni bu zaman biz həmin şəxslərin fikirlərini nəzərə alırıq.
Yəqin ki bizim bu həftə həmin şəxslə görüşəcəyik. Məhkumun meyli olmadı. Əgər bugün məhkum televiziyada çıxışında deyir ki, Bakı İstintaq Həbsxanası 3 ulduzlu otel kimidir və orada hər bir şərait varsa, bu həqiqətən belədir. Yəni biz çalışmalıyıq ki, cəmiyyətdə də həmin məhkuma bu şərait yaradır. Tədbirdə Bakı İstintaq Tərcizxanasını 3 ulduzlu otelə bənzətdi. Bunun həqiqiliyini əks etdirən görüntülərin, video və foto görüntülərin ümumiyyətlə cəmiyyətlə paylaşılması, bu kimi addımlar atmaq mümkündür. Deməli, bu mənim fikrim deyildi. Diqqətli olsaydınız, orada mən qeyd etdim ki, məhkumlardan biri qeyd etdi ki, Bakı İstintaq Tərcizxanası 3 ulduzlu otelə bənzəyir. Amma bugünkü bizim monitoringlərimiz və orada apardığımız baş səhmələr imkan verir ki, deyək ki, bəli, həqiqətən bugünlər Bakı İstintaq Tərcizxanası Avropa standartlarına tam uyğundur. Yəni, səhv etmirəmsə, siz penitensiyar xidmətə müraciət etsəz, onlar İstintaq Tərcizxanasının açılışı zamanı da həmin şəkilləri açılış zamanında nümayiş elətdirdilər. Eyni zamanda Şəki penitensiyar kompleksi ilə bağlı da Virtual AS saytında və Haqqın AS saytında mən özüm şəxsən görmüşəm ki, həmin müəssisədə olan şəkillər, fotolar istismara çatdırılıbdır. Bilirsiniz, mənə bu işgəncələrə məruz qalması ilə bağlı bax xəbərlər gəlir. Buna kimdən gəlir bu xəbərlər? Gəl səndən bir yerdə gedək ki, ondan görüşək, qoy desin bunu. Elmira xanım Süleymanova sonuncu əfv sərəncamının icrası zamanı suallarımız əsasında bildirmiş ki, Leyla Yunus, Taliyə Bağırzadə və bunlar kimi digər siyasi və dindar məhbuslar adlandırılan şəxslər işgəncələrə məruz qalmırlar və o bildirmişdi ki, istədiyiniz vaxt sizinlə bir yerdə həmin o cəza çəkmə müəssisələrinə baş çəkib onlarla görüşə bilərik. Bunun reallaşdırma mümkündürmü bu müddətlər yaxınlıqda? İstər Leyla xanımla bağlı, istər Taliyə Bağırzadə və digər şəxslərlə bağlı biz araşdırmalar üçün araşdırma tapşırıqları vermişik və rəsmi dövlət orqanının bizə olan rəsmi cavabları bizim əlimizdədir. Qaldı ki, həmin şəxsləri baş çəkmə məsələsinə bu səlahiyyət, yəni bu təşəbbüs ambusman tərəfindən irəli sürülürsə, bu çox müsbət bir təşəbbüsdür. Yəni ki, yaxın vaxtlarda penitensiyar xidmətlə də razılaşdırıb həmin məsələni reallaşdırmaq olar. Çünki, üzr istəyirəm, İctimaiyyət üçün penitensiyar müəssisələrin qapısı bağlı deyil. Bilirsiniz ki, Ədliyyə Nazirliyi yanında İctimai Komitə fəaliyyət göstərir. Orada 11 qeyri-hökumət təşkilatının üzvü iştirak eləyir. 2 il bundan qabaq İctimaiyyət nümayəndələri ən qapalı müəssisələrdən biri olan Qobustan həbsxanasında iştirak etmiş və oranın şəraitindən tanış olmuşdular. Yə bu günləri penitensiyar xidmət öz qapılarını ictimaiyyətə bağlamır. Təşəkkürlər, çox sağ ol. Azərbaycan hökuməti son 20 ildə qaçqın və məcburi köçkünlərin problemlərinin həllinə 6,1 milyard dollar məbləğində vəsait xərcləyib, xüsusilə də mənzil məişət şəraitinin yaxşılaşdırılmasına. Bu barədə APA Agentliyi qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat xidmətinə istinadla xəbər verir. Məlumata görə bunun 2,5 milyard dolları dövlət neft şirkəti neft fondundan ayrılıb və bu vəsait hesabına köçkünlər üçün müasir tipli 89 qəsəbə və hündür mərtəbəli yaşayış binalarından ibarət məhəllələr istifadəyə verilib. Dünya bazarında neftin qiyməti düşməkdə davam edir. Dekabrın 1-də Brent markalı neftin 1 barili 69 dollar 60 sent olub. Bloomberg agentliyinin məlumatına görə artıq bu il dünya bazarında neft 38% ucuzlaşıb və gələcəkdə neftin 1 barili 40 dollara da düşə bilər. Neftin qiymətinin düşməsinin Azərbaycana hansı təsir olacaq? Azərbaycan hökuməti məsələyə sakit yanaşır və hər şeyin əvvəlcədən hesablandığını deyir. İqtisadçı Oktay Haqverdiyev isə hesab edir ki, əlbəttə bunun büdcəyə təsir olacaq, amma əhali bunu hiss eləməyəcək. Ətraflı Rəvan Seyfullanın iqtisadçı ilə söhbətində. Əlbəttə ki, çətin olacaq. 15-ci il çox çətin il olacaq. Dünya bazarında neftin qiyməti düşüb. Neft ölkəsi olaraq bu ucuzlaşmadan yan keçə? Azərbaycanda da hiss ediləcək, amma hansı sahəyə daha çox təsir edəcək? Bu suallarımızı iqtisadçı Oktay Haqverdiyev cavablayıb. Biz büdcəni hesablamışıq 90 dollarla. İndi gəlib düşüb bizim neft 75-dir. O biri neftlər hətta 65-ə də düşüb. Əlbəttə ki, bizim büdcə büdcəyə təsiri olacaq. Mənfi təsiri olacaq. Amma misal üçün əhaliyə qalanda, əhali bunu hiss eləməyəcək də. Çünki büdcədə nəzərdə tutulan müdafiə maddələri ki var, sosial maddələr.
o qanunla tənzimlənir. Onlar devlet tarafından müdafiə olunan maddelerdir. Bu əmək haqlarıdır, pensiyalardır, müavinətlərdir. Sonra dərman alınır, havayı verilir əhaliyə. Qaçqınlardır, köşkünlərdir. Bunlar bir çox statiyalar var. Bunlar hamısı sosial məsələlərdir. Ona görə də bu əhalinin əksər hissəsi bunu hiss eləməyəcək. Neftin uzlaşmasının büdcəyə vurduğu ziyanı necə azaltmaq olar? 2009-cu ildə neftin qiyməti gəldi düşdü 37 dollara. Onda bizim büdcə 1.5 milyard kəsirlə qutardı. İllik elə başa vurduq. Onda deməli bu bayaq dediyim maddələri maliyyələşdirmək için biz investisiya xərclərini azaltdıq. Yəni hansısa proyektləri keçirdik abri illərə. Ona görə yəqin ki, indi də elə bir vəziyyət yaransa, bizdə investisiya xərcləri təxminən 7 milyarda nəzərdə tutulur. Bəzi layihələri, misal üçün, bu olimpiya oyunlarıdır və s. buna dəymək olmaz əlbəttə ki. Amma elə artıq qərar da qəbul olunub. Ələtdə böyük bir neft-kimya kompleksi tikilməli idi, 15-ci ildən başlanmalı idi. İndi onu təxirə saldılar 17-ci ilə. Qeyri-neft sektoru bu yöndə xilas kimi görünə bilərmi? Onların bir çoxunu özəl sektor eləyir. Yəni, büdcədən ora pul ayrılmır. Ayrılır, bəzi məsələləri ayrılır, amma çox hissəsi özəl vəsaitlərdir, investisiyalardır. Amma ki, hələ ki bizim qeyri-neft sektorun payı o qədər də belə həll edici pay deyil ki, misal üçün biz ona arxalanaq, bu neftin belə günə düşməsinin qarşısını o müəyyən dərəcədə bağlasın o problemi. Ona görə də əlbəttə ki, bu uzun müddətli bir işdir. İndi tendensiya onu göstərir ki, ildən ilə neft sektorun payı hələ ümumi daxili məhsulda da, büdcənin özündə də onun payı artır. Amma burada bir problem var ki, misal üçün, elm tutumlu sahələr yoxdur. Misal üçün, nanoteknologiyalar yoxdur. Misal üçün, bizdə yaxşı inkişaf edir bu informasiya texnologiya sahəsi. Bax, ona oxşar sahələr, yəni elm tutumlu, nanoteknologiya istifadəsi və s. belə sahələr olmalıdır. Misal üçün, bir misal var, bu sənaye park tikilib Sumqayıtda. Bax, ona oxşar. Görürsünüz, orada hər şey avtomatlaşdırılıb. O qədər də çox adam işləmir, amma ki, çox böyük məhsullar buraxırlar. Bax, buna oxşar məhsələr tikilməli. Macaristan Cənub Axını layihəsinin yerini doldurmaq üçün qaz mənbəyi axtarmalıdır. Bunu Viyana'da Macaristanın Xarici İşlər Naziri Peter Siarto deyib. O bildirib ki, qaz idxalını Azərbaycandan qaz almaq hesabına da artırmaq olar. Qeyd edək ki, Rusiya Prezidenti Vladimir Putin Türkiyə səfəri zamanı artıq bu layihənin mövcud olmadığını bəyan edib. Putin deyib ki, Rusiya bunun əvəzinə Türkiyə-Yunanistan sərhədində qaz qovşağı yaratmaq fikrindədir. Vladimir Putin layihənin iflasına görə qərbi günahlandırıb. Qara dənizin dibindən keçməli olan bu layihə mərkəzi və cənubu Avropanı qazla təmin eləməli idi. Dekabrın 2-sində Yerevanda onlarla müxalifət fəalı yenidən parlament binasının qarşısında etiraz aksiyasına çıxıb onlar Ermənistanın Avrasiya İqtisadi Birliyinə qoşulması ilə bağlı müqaviləni rədd etməyə çağırıblar. Ermənistan parlamenti dekabrın 1-dən müqavilənin müzakirəsinə başlayıb və sənədin qəbul ediləcəyi gözlənilir. 2015-ci il yanvarın 1-dən fəaliyyətə başlayacaq bu birliyə Rusiya, Qazaxıstan və Belarus daxildir. Livanın təhlükəsizlik rəsmiləri İslam Dövləti qrupunun lideri Əbu Bəkir Əl-Bağdadinin həyat yoldaşı və oğlunun saxlandığını deyirlər. Məlumatda qadının adı və ya milliyyəti açıqlanmır, amma onun Bağdadinin arvadlarından biri olduğu bildirilir. Məlumata görə onlar Livandan Suriyaya keçərkən saxlanıb. İslam Dövləti yaraqları İraq və Suriyada böyük əraziləri ələ keçirib, ABŞ-ın rəhbərlik etdiyi beynəlxalq koalisiya qüvvələri bu qrupun mövqelərini havadan bombalamaqda davam edir.
Bu saat olan haberler bu kadar. Haberleri mən çatdırdım. Vaqif Məmmətli Azadlık Radyosu az saytında her gün yeni haberlerle tanış olabilirsiniz. Saytımıza mobil telefonla da bakmak olar. Bundan başka bizi Facebook ve Twitter'da izlemek olar. YouTube portalında ise videolarımıza bakabilirsiniz. Sadece Azadlık Radyosu yazmakla bizim bütün sosyal şebekelerdeki sähfelerimize girebilirsiniz. Azadlıkta kalın.